Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Prospekt yolun kənarında. Qazlı qupçalı bir-birinə dayıq. İki otağa düzəlmə bir mənzildir. Burada belə bir yataq otağı var. Gözəl bir mənzildir, şəxsi mənzildir. Buradan balkona çıxışı var. Belə bir balkonu var. Burada belə bir sanitar qovşaq var. Burada isə belə bir qonaq otağı var. Qupçalıdır. Qupçası hal-hazırda sahibindədir. Burada isə belə bir mətbəx yaradıblar. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.